Əminəm ki, bizim Türkiyə ilə münasibətlərə yanaşmamız sizi maraqlandırır. Bilirsiniz ki, Ermənistan prezidentinin təcəbbüsü ilə Türkiyə ilə başlanan normallaşma prosesi 1388-ci ilin mehrində Sürihdə protokolların imzalanmasına səbəb oldu. Lakin indiyə qədər bu protokollar razılaşdırılmayıb. Çünki Türkiyə protokolların ruhuna və mətninə zidd əsassız şərtlər irəli sürüb. Bu sənədlər daimi girov kimi qala bilməz. Ona görə də Ermənistan prezidenti Şəhrivərdə BMT Baş Assambleyasının tribunasından bildirdi ki, Ermənistan protokolları ləğv edəcək, çünki onların həyata keçirilməsində tərəqqi yoxdur, deyən Albadyan söyləyib.